Rus ordusu elindeki bütün silahlardan istifadə ederek Bakıya hücum etmişti. Bu hücumlar havadan, qurudan ve denizden planlaştırılmıştı. Neticede 20 minden artık hərbi güvvə Bakıya yeridildi. Sanki ordu düşmən torpağına gelirdi. Halbuki bu Sovet ordusu idi. Azerbaycan da SSR'nin bir parçası idi. Bu sözleri Telegraf.com'a müsahibəsində Milli Məclisin deputatı, xalq yazıcısı Sabir Rüstəmxanlı deyib. Onun sözlərinə görə Bakıya yeridilən ordunun içində xeyli sayda Stavropol, Şimali Qafqaz ve müxtəlif ölkələrdən gətirilmiş muzlu ermənilər vardı. Stat. Onlar azərbaycanlılara qarşı xüsusi nifrətə köklənmiş adamlar idilər. Həmin muzlular sonraki günlərdə də müxtəlif bəhanələrlə qırğınları davam etdirirdilər. Bunlar cinayətdir. İlk gündən xalqın tələbi ilə Ali Sovetin sessiyası çağırıldı. Bizim orada sərt çıxışlarımız oldu. Bundan sonra istintak komissiyası yaradıldı. Komissiyanın tərkibində mən də vardım. Biz bütün bu cinayətlərin hamısını ortaya çıxardıq. O dövrdə Azərbaycan hakimiyyətindəki bəzi adamların xəbəri yox idi ki, ordu gələcək. Hər gün Azərbaycan televiziyasında çıxışlar efirə gedirdi. Razumovski və digərləri təkidlə deyirdilər ki, ordu Bakıya girməyəcək. Buradan yan keçərək cənub sərhədlərini qorumağa gedəcək. Bu bəhanələrlə diqqəti yayındırmağa çalışırdılar. Amma təəssüf ki, bu sözlərin hamısı yalan oldu. Ordu Bakıya girdi. Eyni ilə 1920-ci ildəki hadisələr təkrarlandı. Güya o zamanda ordu Bakıdan yan keçib Türkiyəyə gedəcəkdi. Amma Azərbaycanın paytaxtına yeridildi. Sabir Rüstəmxanlı əlavə edib. Bəzən deyirdilər ki, güya bu KGB-nin sifarişi olub. 1988-ci ildə xalqın 17 günlük mitingi və bundan əvvəlki aksiyalar, yəni xalqın tələbləri Moskva tərəfindən nəzərə alınmayanda, əksinə ermənilərin nazı ilə oynanılanda Azərbaycan anladı ki, mərkəzi hakimiyyətdən bu çağırışlara cavab verilməyəcək. Beləliklə, 1988-ci ilin noyabr-dekabr mitinglərində səsləndirilən Qarabağ bizimdir, torpaqlar verilməz şüarları Azərbaycanın bütövlüyü şüarlarına çevrildi. Yəni, Qarabağ uğrunda hərəkat ümumxalq azadlıq hərəkatına çevrildi.